Salam əziz həmvətənlərim. Bildiyiniz kimi 4 aprel mina maarifləndirməsi günüdür. Onun nəzərinizə çatdırım ki, Azərbaycan əraziləri, yəni Azərbaycanın işğaldan azad olmuş əraziləri minaların çirklənmə səviyyəsinə görə dünya ölkələri arasında yüksək yerlərdə dayanmışdır. Çox təəssüflər olsun ki, hələ də bizim vətəndaşlarımız mina maarifləndirmələrinə baxmayaraq, yəni bildiyiniz kimi Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyi mütəmadi olaraq vətəndaşlarla, yəni maarifləndirməni aparır. Çox təəssüf olsun ki, hələ də bizim vətəndaşlarımız bu maarifləndirmələrə məhəl qoymayaraq minalanmış ərazilərə keçid alırlar. Nəticə etibarı ilə həmin vətəndaşlar həyatlarını riskə atmış və bədbəxt hadisənin qurbanı olurlar. Əziz həmvətənlərim, mən bu gündən istifadə eləyərək, yəni 4 aprel mina maarifləndirməsi günündən istifadə eləyərək sizlərə səslənirəm. Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyinin qoyduğu dayan dur işarələrinə, minalı ərazilərə keçmə qadağandır işarələrinə məhəl qoyun. Yəni öz başına bu ərazilərə, yəni işğaldan azad olmuş ərazilərə keçməyin. Unutmayın, mina öz qurbanını bağışlamır. Əks halda siz öz həyatınızı itirəcəksiniz. Çalışın ki, sağlam düşünək, sağlam yaşayaq.